Vatikanın Romadakı Pontificia Salesiana Universitetində Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin, Azərbaycanın İtaliyadakı səfirliyinin və bu ölkənin Il Nodo di Gordio Tədqiqat Mərkəzinin birgə təşkilatçılığı ilə Azərbaycan Multikulturalizmi və Qafqaz Albaniyası mövzusunda beynəlxalq elmi konferans keçirilib. Tədbir açan universitetin prorektoru Gianfranco Coffelli təhsil ocağının fəaliyyətindən və beynəlxalq əlaqələrdən danışıb. Bildirib ki, belə aktual bir mövzuda tədbirin universitetimizdə təşkili tələbələrin müvafiq istiqamətdə məlumatlandırılması baxımından mühüm əhəmiyyət kəsb edir. Konfransda çıxış edən səfir Vaqif Sadıqov müzakirə olunan mövzunun Azərbaycan üçün prioritet məsələlərdən biri olduğunu bildirib. O deyib ki, əhalinin əksəriyyətini müsəlmanların təşkil etdiyi Azərbaycan konstitusiyasına əsasən ölkəmizdə dinindən asılı olmayaraq hər bir vətəndaş bərabər hüquqlara malikdir. Ölkəmizdə müxtəlif dinlərin nümayəndələri harmoniya halında birgə yaşayış nümayiş etdirirlər. Azərbaycan mədəniyyətlər arası dinlər arası dialoqun təbliğində önəmli rol oynayır və bu dəyərlərin təşviqi üçün keçirilən bütün mötəbər tədbirlərə məhz Azərbaycan ev sahibliyi edir. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Azad Məmmədov çıxış edərək qurumun fəaliyyəti və Azərbaycandakı multikultural mühit barədə ətraflı məlumat verib. Vurğulayıb ki, Prezident İlham Əliyevin fərmanı ilə belə bir mərkəzin yaradılması ölkəmizdə multikulturalizm dəyərlərinə verilən önəmin göstəricisidir. Xalqımızın ümummilli lideri Heydər Əliyevin siyasi iradəsi nəticəsində Azərbaycan tarixən sahib olduğu tolerantlıq və multikulturalizm ənənələrini yenidən bərpa etdi. Azad Məmmədov bildirib ki, ümummilli lider multikulturalizm siyasətini ölkəmizin demokratik inkişafının ayrılmaz tərkib hissəsi kimi görürdü. Bugün Prezident İlham Əliyev Azərbaycanda multikulturalizm ənənələrinin qorunmasına yönəldilmiş bu siyasəti uğurla davam etdirir. Azad Məmmədov diqqətə çatdırıb ki, Heydər Əliyev fondu da multikulturalizm və tolerantlıq ənənələrimizin beynəlxalq arenada təşviqinə töhfə verməkdədir. Sonra konfrans müasir Azərbaycanda multikultural şərait mövzusunda bölmə iclası ilə davam etdirilib. Konfransda multikultural təhlükəsizlik və onun əsas prinsipləri mövzusunda çıxış edən Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin analitik şöbəsinin müdiri Nəriman Qasımzadə belə bir tədbirin keçirilməsinin bir müddət əvvəl Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kamal Abdullahın İtaliyadakı yerli mütəxəssislərlə görüşlərində müzakirə olunduğunu diqqətə çatdırıb. Azərbaycan tarixinin xristian səhifəsi, dini tolerantlığın əsası kimi mövzusunda çıxış edən Romadakı Rus pravoslav kilsəsinin nümayəndəsi Qafqaz Albaniyasında xristianlığın tarixi adlı kitabın müəllifi Aleksey Nikonorov müasir qloballaşma dövründə eyni məkanda müxtəlif dinlərin və etnik qrupların nümayəndələrinin bir arada mövcudluğunun mühüm amil olduğunu bildirib. Müstəqil Azərbaycanda tolerantlığın formalaşdırılmasında dini icmaların rolu mövzusunda çıxış edən Prezident Administrasiyasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri xidmətinin aparıcı məsləhətçisi Ceyhun Məmmədov bildirib ki, tarix boyu Azərbaycanda bir çox xalqlar, etnik azlıqlar məskunlaşıb, onlar arasında möhkəm dözümlü əlaqələr olub. Azərbaycanda tolerantlığın gücləndirilməsinin dövlət siyasətinin əsasını təşkil etməsinə dəlalət edən əsas faktlardan biri müstəqillik illərində məscid, kilsə və sinagoqların sayının sürətlə artmasıdır. Təəssüf hissi ilə qeyd etmək lazımdır ki, xalqımızın tolerantlıq keyfiyyətindən sui-istifadə edən, dövlət səviyyəsində etnik təmizləmə və işğalçılıq siyasəti aparan Ermənistanın Azərbaycana qarşı təcavüzü bu gün də davam etməkdədir. Daha sonra Azərbaycan multikulturalizminin mənəvi qaynaqları mövzusunda növbəti bölmə iclası başladı. Sonra konfrans işini Qafqaz Albaniyasının varisləri Udilər mövzusunda bölmə iclası ilə davam etdirdi. Bildirildi ki, Azərbaycanda daim diqqət göstərilən qədim xalqlardan biri olan Udilərin dünyada sayı 10 minə yaxındır. Onlardan da təqribən 7 mini Azərbaycanda yaşayır. Udilərin kompakt yaşadığı Nic qəsəbəsi dünyanın ən mütərəqqi tolerantlıq modelidir və bununla bağlı Azərbaycan dövləti tərəfindən qəsəbədə sosial-iqtisadi sahədə işlər görülür. Sevinç İskəndərova, Maksud Dadaşov, Elmin Laçınov, Azərtac, Roma.